بسم الله الرحمن الرحیم پیغمبر علیه السلام فرمایش ایدیپتر مسواک قورموقلوغی اودیңизге لازم توتون چونکی مسواک قورموقتا 10 خصلت باردیر مسواک دیسه مسواک سنتی یعنی آغاچ مسواکتیر شو آغاچ مسواکی هر کیم ورسا 70 فضیلتی باردیر دیپتیر اینکی بیری واشی شونا کلمه شهادتی راحتچق ایتدیرر دیپتیر Ne Peygamber Aleyhissalatu vesselam 10 xislat badiydi misvak qurmoqda. Şonun avval qisi ağzını xoşbu və arası etye. İkincisi Allah Taala'nı razı etye. Üçüncüsü şeytani narahat və narazi etye. Dördüncüsü Rahman olan Allah Taala və məmur olan fereştələr şonu qavuriye. Beşincisi lesani qaim etye. Altıncısı belgami kefiye, yedincisi nefesi hoşbu etye, sekizincisi ağzın aci maklığını ayırye, dokuzuncisi gözün görücünü, binayisini köfeltye, onuncisi ağzın porsi iyisini ayırır. Yeni aydıptır, misvak vurmak sünnettir, misvak bilen okulun namaz, misvaksız okulun namazdan 70 beraber afzallar deyiptir.